Şəki şəhərində dırnaqarası deyək bəzi doktorlar qanuna uyğun olmayan qanunu xəstələr qala-qala yıxılıb düşə-düşə xəstələr yerdə yatır, ağzından köpük gəlir. Bunlara əlillik verilmir. Kim 3000 verir? Aha, dəlixanadan, dispanterdən çıxır. Şəki sakini Qorxmaz İbadov tanışına borc olaraq verdiyi 3000 manat pulu geri ala bilmir. Şikayətçinin sözlərinə görə borcu verdiyi adam puldan istifadə edərək özünə saxta əlillik dərəcəsi düzəltdirib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən İbadov Qorxmaz Çingizoğlu, Şəki rayon baş zərzik kəndi. Söhbət nədən ki, cənab prezident, hörmətli məmurlar, hörmətli deputatlar. Bir il bundan qabaq Bəşirov Tahir, ağası oğlu, mənə zəng elədi, dedi ki, mənə 3000 manat borc pul lazımdır, ailəmi pensiya çıxaracağım. Özümdə olmadığı üçün qonşumdan 3000 manat pul aldım, verdim, dayı neynədi, neynəmədi, bir də bildi, xəbər tutdum ki, hə, fax çıxardıb ailəsini pensiyaya. Həmin adam düz bir ildir mənə dava eləyir, pulun davasını eləyir ki, mən pulu sənə vermişəm, özü də bilir. Bütün danışıqlarda telefonda var, bütün səslərdə telefonumda var. Yəni, mənə maraq gələn nədir, hörmətli prezident? Şəki şəhərində dırnaqarası deyək bəzi doktorlar, qanuna uyğun olmayan, qanunu xəstələr qala-qala, yıxılıb düşə-düşə xəstələr yerdə yatır, ağzından köpük gəlir. Bunlara əlillik verilmir. Kim 3000 verir? Aha, dəlixanadan, dispanterdən çıxır.